Geyim çox vaxt insan haqqında fikir formalaşdırır və hər birimiz çalışırıq ki, dəbə uyğun olan geyinə və ən əsası da rahat olsun. Dəbə uyğun olmasa da rahatlığa daha çox üstünlük verənlər var. Belə bir misal var. İnsanı geyiminə görə qarşılayıb, ağlına görə yola salarlar. Hər bir insan öz düşüncələrinə, həyat tərzinə görə geyinir. Uzun müddət eyni tərz insanda imici formalaşdırır. İnsanların imici, geyim forması onların daxili dünyası ilə sıx əlaqəlidir. Geyimə baxıb insanın kimliyini, nə işlə məşğul olduğunu, işlərində nə qədər müvəffəqiyyət qazanıb-qazanmadığını belə bilmək mümkündür. Zamanla geyim də dəyişir, formada, rənglərdə. Əgər əvvəllər insanlar geyimlərində rəngləri bir-birinə uyğunlaşdırırdılarsa, indi bu tendensiya dəyişib. İndi rəngli geyimlərə daha çox yer verirlər. Bəs nə baş verir? Zövqlər mi dəyişir, yoxsa necə? Hər devrin öz vaxtı. Bizim vaxtımıza başqa cür, indi başqa cür geyinirlər. Əvvəllər, nə bilim, geyimə daha çox üstünlük verilirdi ki, mütləq çantandan ayaqqabım bir rəngdə olmalıdır, mütləq nəsə nəyə tutuşdurulmalıdır və vəziyyət elə bir yerə gəlirdi, çıxırdı ki, bəzən olan paltarların içində axtardıq, tapa bilmirdik, yenə geyinək, dedik, heç nəyimiz yoxdur olanların içində. Amma bugün daha rahatdır ki, artıq onu qoymuşuq bir kənara. Hər əlimizə gələni də geyinməməliyik, amma mən ən çox, mən hansı rahatdırsa, özümü necə rahat hiss edirəmsə, ona üstünlüyü verirəm. Modelyer Gülnarə Xəlilova deyir ki, geyim tərzinin, imicin karyerada hədəflərə çatmaqda böyük rolu var. Çünki insanlar ilk öncə gördüklərinə inanarlar. Sıx iş mühitində insanın geyimi üzərində çalışmağa zamanı olmadığı üçün ilk əldə edilən təəssüratlara güvənmək lazımdır. Əsas odur, həmin geyim sənə yaraşsın. Rəngli geyimlərə gəldikdə modelyer deyir ki, belə geyimlər insanlarda bir rahatlıq yaradır. Təbii ki, geyimlərin də rəngləri bir-birinə uyğun olmalıdır. Bir müddət bundan öncə dəb sürətlə dəyişdiyini biz hiss edirdik. Yəni, bugün bu dəbdədir, iki ay sonra nəyinsə başqa bir rəngin və ya favorit bir formanın gündəmə gəlməsindən. Bu yenə də var. Amma ətrafda olan, bax, bu insanların daha rahat və özünə rahat olan həm ayaqqabı seçimində, həm geyim seçimində, həm ümumi aksesuarlar seçimində özlərini rahat hiss etməsi üçün çox yaxşı bir, bax, bu tərəfdən maraqlı bir məqamdır ki, dizaynerlar, istehsalçılar insanları nəzərə alır, onların zövqlərini nəzərə alır. Elə modelyerlə söhbətimiz zamanı bir maraqlı məqam da diqqətimi çəkdi. Hər zaman moda nümayişlərində, podiumlarda göstərilən geyimləri kimlər geyinir? Ümumiyyətlə, bu geyimləri harasa gedəndə geyinmək mümkündürmü? Podiumda hər bir dizayner öz beyninin, qəlbinin səsini dinləyir, öz yaradıcılığını ortaya qoyur. Və hot kütür geyimlər var, predaparta geyimlər var, idman üslubu geyimlər var, kreativ, avantqard, fərqli üsluplarda geyimlər var. Hot kütür geyimlər məhz bəzən podiumlara hot kütür geyim ola bilər, ziyafət geyimləridir ki, bunu bəli istifadə edə bilərlər ziyafətlərə getdikləri zaman, toy məclislərinə və s. Amma bəzən avantqard, kreativ, çox fərqli hot kütür geyimlər göstərilir ki, bu istifadə oluna bilər, amma mövzulara görə. Paltarlarınız, ailə quruluşunuz, mədəni qarşılıqlı təsirləriniz, üzərinizdəki çevrə baskısı, maddi vəziyyətiniz və bədən quruluşunuzla yanaşı daxili dünyanız haqqında da çox şey deyir. Əslində, duyğularınız və düşüncələriniz qarderobunuzda bütün çılpaqlığı ilə yatır. Onları görmək lazımdır. Psixoloqların fikrincə, geyim adamın yalnız görünüşünü deyil, düşüncələrini də təyin edir. Cənazələrdə qara, toylarda ağ geyinilməsinin də bir mənası var. Ümumiyyətlə, geyim mədəniyyəti, geyimlərin anlamı olmasaydı, hamı bir parçaya bürünüb ortaya çıxardı. Məsələn, qara rəngə üstünlük verən insanlar liderlik xüsusiyyətinə malik olan insanlardır. Qırmızı rəng müəyyən qədər aqressiv rəng, qırmızı rəngi sevən insanlar müəyyən qədər aqressiv insanlar və yaxud da sarı rəngi sevən insanlar müəyyən qədər qapalı insanlar, introvert insanlardır və bu istiqamətlə də psixologiyada bir neçə tədqiqat metodu var ki, Rusherdir, Isaacdir kimi tədqiqat metodları var ki, həmin tədqiqat metodları müəyyən qədər rənglərlə aparılır və həmin rənglərin fonunda insanın xarakterini müəyyənləşdirmək olur.
ABŞ mütəxəssislərinin araşdırmalarına görə insanlar bir-biri ilə ilk dəfə qarşılaşdıqlarında ilk bir neçə dəqiqə ərzində daha çox görünüşə fikir verərək ilk təəssürata malik olurlar. Bu səbəbdən əgər iş görüşməsinə gedirsinizsə, iş üçün uyğun bir geyim geyinməlisiniz. Paltarların tərzləri, rənglər və istifadə edilən aksesuarlar fərdi imicin bir işarələridir. Geyimlər bizim duyğu dünyamızı dəyişə, bizi daha da xoşbəxt edə bilər. Elə geyim var ki, insan özünü o geyimdə daha da güclü hiss edir. Mən isə sizə hər zaman güclü və dəblə geyinməyi arzu edirəm. Nurəliyeva, Elgün Hümmətov, Space.